Salam, sizi görməyə şadam. Filmata xoş gəlmisiniz. Azərbaycan Kinematografçılar İttifaqı ilə birlikdə Azərbaycan kinosu barədə etdiyimiz seriyə davam edirik. Bu dəfəki mövzumuz Azərbaycan kinosunun klassikası sayılan Bizim Cəbiş Müəllim və İtalyan neorealizminin həmin filmə təsiridir. Gəlin əvvəlcə Bizim Cəbiş Müəllim filminin yaranma prosesindən başlayaq. Bizim Cəbiş Müəllim filmi 1969-cu ildə rejissor Həsən Seyidbəyli tərəfindən çəkilib. Filmin ssenari müəllifi Maqsud İbrahimbəyovdur. Maqsud İbrahimbəyovun Müharibənin 1001 Gecəsi adlı ssenarisi əsasında çəkilib və filmdə əsas mövzu müharibənin insanlara yaşatdığı məhdudiyyətlər və bütün bu məhdudiyyətlərə baxmayaraq öz idealistliyindən vaz keçməyən, imtina etməyən Cəbiş Müəllimin mübarizəsidir. Görürsünüz siz Allah, gələ cəmaatı yığıb başına. Mənə bax, işə gecikmək istəyirsən? Film mövzusundan tut hekayenin qoyuluşuna qədər İtalyan neorealizminin təsiri altındadır. Gəlin əvvəlcə 2-ci Dünya Müharibəsindən sonra bu neorealist cəryanın ortaya çıxma səbəblərindən danışaq. İtalyan neorealizminin ortaya çıxmasında əsas səbəb Mussolini dövründə çəkilən Telefona Bianchi, yəni Bəyaz Telefonlar adlı filmlərdir. Həmin filmlərdə reallıqdan qaçış, xəyali dünya və sanki hər şey əlaymış kimi göstərilirdisə, İtalyan neorealizmi bizə bunun tam əksini göstərir. Bu cərəyanın filmlərinin əsas mövzusu kasıblıq, işsizlik, ümidsizlik və müxtəlif sosial problemlər altında əzilən insanların həyatıdır. Elə bizim Cəbiş Müəllim filminin də teması bu deyilmi? Kasıblıq və imkansızlığa görə sabun bişirməli olan, amma idealistliyinə görə bundan imtina edən bir müəllim. Xeyr ola, bugün hamımız qara giyimiz. Sabun olsaydı ağları yub yer. İtalyan neorealizminin ilkin nümunələrindən biri Roberto Rossellini'nin Roma Açıq Şəhər filmidir. Bu filmdə əsas mövzu 1944-cü ildə Romada faşistlərə qarşı mübarizə aparan sadə insanların hekayəsidir. Bizim Cəbiş Müəllim filmində də Bakıda faşizmə qarşı mübarizə aparan, psixoloji olaraq müharibəyə hazırlaşan insanların həyatını görürük. Qran əmrəsi ilə say! Amı gedib qeyd stoluna yaxınlaşsın. Mübarizə aparmaq təkcə silah alıb öndə vuruşmaq deyil, həm də arxa cəbhədən ön cəbhəyə kömək eləmək, onun üçün əlindən gələni etməkdir. Bizim Cəbiş müəllim də bununla əlaqəli çox maraqlı bir fikir söyləyir. Amma mən biləm ki, öz əlimlə qazdığım bu balaca səngər heç olmazsa bir adamı ölümdən qutarıb. Onda arxayın olla. Bilərəm ki, mən də bir işə yaradım. 1940-cı illərdən 1950-ci ilin ortalarına qədər davam edən İtalyan neorealizmində dağıntılar, şəhərlər, küçələr bizim qarşımıza çıxır. Bu görüntülərlə rejissorlar bizə reallığı, faşizmin insan həyatına vurduğu zərbələri bizə göstərməyə çalışırlar. Əsasən küçə, şəhər, sadə insanların problemlərini görürük. Maraqlıdır ki, bizim Cəbiş müəllim filmində də küçə, çöl görüntüləri xüsusi yer tutur. Elə ilk kadrdan qarşımıza siyasi bir şüar çıxır. Bununla da bizə onu göstərməyə çalışırlar ki, Bakı müharibəyə psixoloji baxımdan hazırdır. Bakının məğrur görüntüsü diqqət çəkir. Sovet məlumat bürosundan. Bugün Alman təyyarələri... İtalyan neorealizminə aid olan filmlərdə sadə dəbdəbəsiz dialoglar var. Bununla da xalqın dilini, dövrün ruhunu tutmağa çalışırlar. Təsadüfi deyil ki, bizim Cəbiş müəllim filmi də məhz bu cür dialoglarla yadda qalıb. Cəbhədə əskərlərə hər şey verirlər. Şirin su, domuz əti, üstəlik şokolad, hamısını ora göndərirlər. Sən haradan bilirsin? Atam deyir, o hər şey bilir. Sən atan ha, nə bilir o? Dezertir adamdır. Obrazlardan təkcə Cəbiş müəllim daha dəbdəbəli, xüsusi cümlələrdən istifadə edir. Amma bu anlaşılandır. Ax o ziyalı və müəllimdir. Digər obrazların danışığı isə o qədər sadədir ki, insanların yaddaşına həkk olunur. Obrazları realist göstərmək üçün bundan daha yaxşı nə ola bilər ki? Qonşu, gəl bir yerdə yedik. Bəlkə bir səhərlə bıraxdılar bizi. Bitər niyə? Heç kəsin ixtiyarı yoxdur bizi saxlasın. Zamanə pisdir, yetənə yetirlər, yetməyənə daş atırlar. İcazə ver girim qoluma, elə bir üstünə ərarladır, bıraxdılar bizi. Neorealist filmlərdə sadə insanların sadə həyatlarını görürük. Bu cərəyanın ən məşhur filmlərindən biri Vittoria De Sica'nın Velosiped Oğruları filmidir. Burada baş obraz işsizlikdən əziyyət çəkir, tapdığı işdə çalışması üçün isə onun velosipedə ehtiyacı var. Velosipedi aldıqdan sonra isə velosipedi oğurlanır. Beləliklə o 10
yaşlı oğlu ilə birlikdə qarış-qarış gəzərək Romada öz velisipedini tapmağa çalışır. Bununla da onlar arasında ata-oğul münasibətlərinin necə formalaşdığını görürük. Ümumilikdə bu cəryana aid olan filmlərdə uşaqları biz çox tez-tez görürük. Bizim Cəbiş müəllim filmində də uşaqlar, daha doğrusu yeniyetmələr böyük rol oynayır. Cəbiş müəllimin şagirdləri olan bu uşaqların ataları müharibədə olduğu üçün Cəbiş müəllim onlara mənəvi atalıq edir, onlara daim düz yol göstərməyə çalışır. Əgər bir vaxt başa düşsən ki, səni nəyin üstündə vurdular, onda bəlkə səndən adam oldu. Hətta filmin sonunda bizim Cəbiş müəllim mənəvi atalıq borcunu da yerinə yetirir. Bacardığı tək şey olan sabun bişirməyi məhz onlar üçün edir, sabunu onlara paylayır və uşaqların hər birini müharibəyə yola salır. Dayan bir dəqiqə! Sağ ol! Götür, al bala, götür! Neymə lazım Cəbiş? Sabun təmizliyidir bala, götür! İstər Roma açıq şəhər, istər Velisabet oğruları, istərsə də Umberto D filmi propaganda filmi olmaqdan çox uzaqdır. Bu rejissorlar filmlərini çəkərkən insanların humanist problemlərini, onların yaşadıqlarını, onların daxili dünyalarını göstərməyə çalışıblar və heç bir mesaj verməyə çalışmırlar. Əvəzində tam insan mənzərələri qarşımıza çıxır. Bizim Cəbiş müəllimi İtalyan neorealizmlə uzaqlaşdıran əsas məqam propaganda filmi olmasıdır. Həsən Seyidbəyli bu filmi Sovet ideologiyasına uyğun çəkib. Burada baş qəhrəman idealist müəllim obrazıdır. O, reallıqdan uzaqdır, sadəcə arzu olunan bir müəllimdir. Əvəzində digər obrazların realistliyi, sağ qalmaq üçün mübarizə aparması filmi yenidən həyata qaytarır, həmin idealistlikdən uzaqlaşdıraraq filmi balanslaşdırır. Bu işə azıb. Hamam əvəzində məktəbə gəlir. Lipsik dərinəmə, çoxsuz şalvarını geyin. Dişlərini niyə qarışsan? Bəlkə giyməyə bir şey yoxdur. Ona görə gələk məktəbə gəlməsin, işin olmasın. Neorealist cərəyanın əsas xüsusiyyətlərindən biri də profesional aktyorlardan istifadə edilməməsidir. Bizim Cəbiş müəllim filmi bu baxımdan axsıyır. Burada istifadə olunan aktyorların demək olar ki, hamısı profesional aktyorlardır. Lakin burada da balanslaşdırılmış siyasət aparmağı bacarırlar. Hay, söz tahtını danışmağa da. Hələ deyilər, Rusiyyət damını göz yaşırdı. Bizim Cəbiş müəllim filminin ən məşhur obrazlarından biri Makedondur. Makedonu canlandıran Aqil Ağacanov isə aktyor deyil. Makedonun canlılığı, real həyata yaxınlığı həmin obrazı unudulmaza çevirib. Hətta Makedonun adı ilə bağlı olan meyxana səhnəsi də reallığı göstərmək üçün idealdır. Nə qədər qəribə səslənsə də bunu demək olar ki, meyxana səhnəsi ilə bizim Cəbiş müəllim filmi İtalyan neorealizminə daha da yaxınlaşır. Dur nə kimi qatarından qalmışsan, qərib-qərib min xəyala dalmışsan, Makedonu dərdə qəmə salmışsan, Makedonu dərdə qəmə salmışsan, çağırdı ellər gedərəm davaya, ol mənə dilbər gedərəm davaya. Bizim Cəbiş müəllim filmi daha əvvəl də qeyd etdiyim kimi uşaqların müharibə getməsi ilə başa çatır. Bununla da rejissor demək istəyir ki, uşaqları düzgün tərbiyə və təhsil verərək böyüdən Cəbişlər olduqca, onlar öz vətənlərini qorumaq üçün əlindən gələn hər şeyi edəcəklər. Elə bununla da filmin əsas ideyası yekunlaşmış olur. İtalyan neorealizmində biz pessimist sonluqlar gördüyümüz halda burada pozitiv bir sonluq görürük. Sovet ideologiyasına və senzurasına da elə məhz bu cür sonluqlar lazım idi. Tarixinə baxsaq, bunu görərik ki, İtalyan neorealizminə aid olan filmlər bütün dünyada tanındı, sevildi və hələ də izlənməyə davam edir. İnsanların mürəkkəb dünyasını sadə şəkildə göstərmək bu filmlərin uğurunun əsas səbəbidir. Digər tərəfdə isə illər ötüb keçsə də, bizim Cəbiş müəllim filmi də hələ də izlənilir, sevilir və haqqında danışılır. Propaganda filmi olsa da sevilməyinin əsas səbəbi burada hər şeyin yaxşı işlənməsidir. İdealist müəllim obrazı da, övladları üçün əlindən gələni edən ana da, alverlə məşğul olaraq həyatda yaşamağa çalışan obrazlar da. O nədir? Sabun. Həmin sabundur ki, mənim ərim düzəldir. Düzgün yazılmış ssenari, yaxşı işlənilmiş obrazlar, maraqlı səhnə dizaynı və bir çox başqa faktorlara görə bizim Cəbiş müəllim filmi sevilir.
Bizim Cəbiş müəllim filmi Azərbaycan kinosunda, İtalyan neorealizmi isə dünya kinosunda xüsusi yerə malikdir. Mənim deyəcəklərim bu qədər. Bizim Cəbiş müəllim və İtalyan neorealizmi haqqında sizin də fikirləriniz varsa, rəydə mənimlə bölüşə bilərsiniz. Yeni videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Daim filmlə qalın. Hələlik.